KL və MN nöqtələri ABCD dörbucaqlısının tərəflərinin orta nöqtələridir. KL və MN-in uzunluqları bizə verilib, ifadə şəklində AC diaqonalının uzunluğunu tapın. İlk öncə AC diaqonalını çəksək, burdan görərik ki, bu, deməli ABC üçbucağında həmçinin ADC üçbucağında MN orta xəttdir, KL də ADC-də orta xəttdir bilirik ki orta xətt paralel olduğu tərəfin yarısı qədərdir. Yəni m-in bərabərdir 1/2 AC. Həmçinin KL də bərabərdir 1/2 AC, yəni KL bərabərdir 1/2 AC. Belə çıxır ki M ilə MN ilə KL bir-birinə bərabərdir çünki onlar hər ikisi AC-nin yarısı qədərdir. 5x - 6 = 2x + 3 Tənliyimizə hələ deyə adicə xətti tənlikdir. 5x - 2x = 6 + 3. 2x-i yerin dəyişdik, məculları bir tərəfə, məlumatları bir tərəfə. 3x = 9-a. x də bərabərdir 3-ə. Gətirib yerinə yazsaq, ifadələrdən birində 5 * 3 - 6 = 15-dən 6 çıxsaq qalar 9. Deməli MN = KL o da bərabərdir 9-a. Bəs AC-ni bizdən istəyir. AC diaqonalı isə MN-lə KL-in 2 qatıdır. Yəni 2 vursun 9 = 18. Yəni doğru cavabımız 18 olacaqdır.